Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda quzətindən basdırma hazırlayıb ondan sobada manqal dadında kebab hazırlayacam. Basdırmanı hazırlamaq üçün doğranmış şətinin üzərinə bir az stiyot. Qurudulmuş ət otu əlavə edirəm. Üzərinə bir ədəd bucır irili -iri doğranmış soğan əlavə edirəm. 2 xörək qaşığı duro yağ əlavə edirəm. Ətin daha yumşaq olması, tez bişməsi üçün 2-3 xörək qaşığı da üzüm sirkesi əlavə edirəm. Alma sirkesi də əlavə edə bilərsiniz. Duzu əvvəlcədən ətə əlavə etmirəm. Çünki duzu əvvəlcədən əlavə etsək, sonradan ət qarala bilər. Yaxşışa qarışdırıram. Şirəli qazanın içərisinə yığıram. Qazana yığdıqdan sonra üzərin örtüb soyucunun at gözündə ən azı axşamdan səhərəcə saxlayıram. Buzluqda saxlamaq olmaz. Səhər sügün soyucudan çıxarıb artıq kebabı hazırlayacam. Bu basdırmanı manqalda da bişirmək olar. Bişdikdən sonra ət yup yumşaq olur, dadına söz olmur. Sobada bişirmək üçün listin içərisinə alüminium foliyə sərmişəm. Əti listə əlavə edirəm ətin üzərindəki soğanları yığıb götürürəm. Üzərinə duz, şirin chili bibər tozu əlavə edirəm. Duzun miqdarını artırıb azatmaq olar. Əlimlə yaxşıca qarışdırıram. 2 xörək qaşığı da tərə yağ əlavə edirəm ətinin üzərinə alüminium foliyə ilə örtürəm. Kənarlarını əlimlə ehtiyatla düzəldirəm. 200 dərəcəlik sobada təxminən 40 dəqiqə bişirirəm. 40 dəqiqə sonra sobadan çıxardıram. Görürsünüz, suyu tam çıxıbdır. Bu suyu süzüb atacağam. Çünki suyu süzməsək, sonradan ət yaxşı qızarmaz. Üzərinin qızarması üçün alüminium foliyeni üst hissədən kəsib götürürəm. Yenidən əti qoyuram sobaya. Üzəri qızaranacam, bişirirəm. Artı gördüyünüz kimi, sobada quzu kebabı hazırdır. Ət çox gözəl bişib, qıp qırmızı qızarıb. Dadına söz ola bilməz. Həqiqətən də mükəmməl alınıb. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olanlara uğur olsun.